Növbəti reportajımız Xızıdandır. Amma bu dəfə Xızının təmiz havası turizm imkanlarından deyil, problemlərindən danışacaq. Bakıya ən yaxın rayon olan Xızıda nəqliyyat sardan çətinlik yaşanır. Problemi araşdırmaq üçün əməkdaşlarımız Xızıda olub reportaj hazırlayıblar. Xızı rayonuna səfər etmək üçün ən rahatı şəxsi avtomobillə getməkdir. Olmasa problemlər başlayır. Çünki Bakıdan və Sumqayıtdan Xızıya mütəmadi avtobus reysi yoxdur. Sakinlər bu fikirdədirlər. Amma bu hələ problemlərin hamısı deyil. Xızı rayonuna gəlmək istəyən insanlar arxa tərəfdən Bakı-Quba magistralını düşdükdən sonra bu istiqamətdə Giləzi dəmir yol stansiyasına doğru istiqamətlənirlər. Çünki Xızıya yol buradan keçir və bura gəldikdən sonra insanlar təsadüfi maşınlar vasitəsilə avtostopla Xızıya doğru istiqamətlənə bilirlər. Giləzi dəmir yol stansiyasından Xızıya təqribən 30 kilometr məsafə var. Bu iki yaşayış məntəqəsi arasında isə daxili marşrut xətti yoxdur. O yüzden de bu yolda nə dayanacaq var, nə də avtobus gözləyən. Gün ərzində Xızıdan Bakıya nə qədər marşrut istiqamətləri görəcək? Bizdən. Yəni ki, Bakıdan Xızıya, Xızıdan Bakıya. Şəhərdən saat 8-in yarısı çıxırıq. Altıağacdan da saat 2-də. Xızıdan Bakı və Sumqayıt eləcə də əks istiqamətdə hərəkət edən marşrutların dayanacaq nöqtələri Altıağac qəsəbəsi və Fındıqan kəndidir. Bu marşrut həm də sakinlərin şəhər daxili hərəkətini təmin edir. Biz hazırlıqdan saat 7-də falan çıxırıq. Yəni məcburuq ki, taksi ilə gedib qayıdaq evə. Yəni olsa daha. Heç olmasa taksi olur mu? Yəni evdəkilərdən gəlməlidir. Bəs belə marşrut olmayanda nə edirsiniz? Heç nə, yəni evdən gəlirlər arxamızda. Marşrut olmayanda da yolda qalırıq. Rayon mərkəzindən kəndlərə getmək də ayrı bir çətinlikdir. Hazırda Xızı şəhərinin mərkəzi hissəsindəyik. Bildiyimiz kimi Xızı şəhəri balaca bir ərazidir və şəhərdə cəmisi bir dayanacaq var. Hal-hazırda görürsünüz, insanlar dayanacaqda gözləyirlər. Onlar şəhərdən kəndlərə doğru istiqamətlənirlər evlərinə və cəmisi bir avtobus var. Hal-hazırda saat 5 radələridir. Həmin avtobus Sədərəkdən gəlir. O avtobusu gözləyirlər ki, evlərinə çatsınlar. Burada Xızıda 2-nin yarısından sonra Bakıya marşrut yoxdur. Bəs deyirlər ki, marşrutumuz var, yəni hər şey qaydasında. Marşrut qadan alım, səhər-səhər gedir, saat 1-də gedir, bir də 3-nin yarısı. 3-nin yarısı Sədərəyə gedir. Bundan olubmu yolda qalmışsın? Çox. Piyada getmişəm, yolu taksiyə pul vermişəm. Buradan Fındıqana piyada getmişsən? Yol maşınlar, dost tanış olanda gedirik, dost tanış olmayanda piyada gedirik. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən isə bildirdilər ki, gün ərzində Sumqayıt avtovağzalından 4, Bakıdan isə 1 avtobus olmaqla Xızı rayonuna hər gün 5 avtobus reysi həyata keçirilir. Müntəzəm marşrutların 3-ü rayonun Fındıqan kəndinə, 1-i Altıağac qəsəbəsinə, 1-i isə Xızı şəhərinə getməklə sərnişinlərə xidmət göstərir. Hazırda Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi 9 şəhərlərarası müntəzəm avtobus marşrutunu müsabiqəyə təqdim edib, digər istiqamətlər üzrə də marşrutlar mərhəlli şəkildə müsabiqəyə təqdim olunacaq. Xızıda şəhər daxili və rayon mərkəzindən kəndlərə avtobus marşrutlarının açılması üzrə planlama işləri aparılır və sərnişin tələbatı öyrənilir. Bütün bu proseslərdən sonra müvafiq addımlar atılacaq. Verilən cavab onu göstərir ki, Xızılların qarşılaşdığı nəqliyyat probleminin çözülməsi ilə bağlı iş aparılır və yaxın vaxtlarda nəticəsi olacaq. Qeysər İman, Rövşən Ağalarov, Günay Bünyadzadə, ASTV Xəbər.